Salam Hörmət və dəyərli kanal izləyicilərimiz, bugün sizə təqdim edəcəyimiz mənzil Xırdalanda texnikumun yaxınlığında yerləşir. Təzə bazarı yaxın ərazidədir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, mənzil haqqında tam ətraflı məlumat ala biləsiniz. Yaxınlığında ara supermarket, məktəb, bağça, hər bir şey var. Mənzilin girişi buradandır. Hal-hazırda olduğum hissə mənzilin dəhlizidir. Keçək indi otaqlara. Bura qonaq otağıdır. Ümumilikdə 3 ədəd üzərimə bir mənzildir. Yəni 3 otaqdan ibarətdir. Dostlar, gördüyünüz kimi yeri parketdi, gözəl təmir olunub. Çox yerdən fərqli olaraq iki sanitar qovşağı var. Birinci sanitar qovşağı burada yerləşir. Bura isə ikinci sanitar qovşağıdır. Yəni yuyunma otağıdır bura. Keçək indi mətbəxə. Basır mətbəxdən balkona çıxışı var. Həm mətbəxdən, həm də yataq otağından. Qeyd edim ki, qaz, su, işıq daimidir. Kombi xəttində çəkilib. Gördüyünüz kimi kombinin də xətti sağ ağacında yerləşdirilib. Dostlar, mənzil ümumilikdə 84.5 kvadratdan ibarətdir. Bura yataq otağıdır. Bu arada əgər siz də mənzilinizi, evinizi, villanızı, bağ evinizi, mülkünüzü satmaq istəyirsinizsə, videonun altındakı nömrə ilə əlaqə saxlayıb, mülkünüzün satışınızı tezləşdirə bilərsiniz. Bu yataq otağının balkona çıxışı var. Burada isə uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır və artıq əşyalarınızı da yerləşdirmək üçün istifadə edə bilərsiniz. Dostlar, bir daha təkrarlayım. Xırdalanda texnikumun yaxınlığında ara supermarketin yanında yerləşir. 18 mərtəbəli binanın 13-cü mərtəbəsindədir. 3 otağa düzəlmə. 84.5 kvadratlıq bir mənzildir. Qaz, su, işıq daimidir. Kombi xəttində çəkilib. Qiyməti isə 80.000 manatdır. Belə dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərdək.